rekord edir. Başlangıç olarak ne inirdi? Duck Type'ı yazırdık hemşire kimi. Bunu böyle herif ne yani? Üniversite açıldı. Aa, 31'e kadar uzatma. Uzattı lan. Ama spoiler aslan değil. Ben de hiç inanmıyorum. Yəqin ki bu yıl açılmayacak. Dostlar, derslerin necə olacak? İndi o maraqlıdır. Bunu göre. İnşallah hayırlısı. Yaşa. Neyini, başta neyini yedi? Title, düzdü mü? Metal. Title, jQuery. jQuery 2.2 yazıram bura. Metanı yazırıq həmişə kimi. Charset UTF-8. Toggle class keçmiş gibi. Toggle Toggle class. class yoxdur ya. Toggle slide olar. Toggle Ha, class. jQuery'de deyirsən. Ha. Klasların əlavə olunub-olunmaması. Yox, bu günləri deyəcəm onu. Remove class, toggle class. Yəni, class oraya əlavə olunsun və yaxud da əlavə olunmaz. Keçən səfər toggle'dan kiçik bir nümunə dedim səhv eləmirəmsə. Dedim, Toggle. ha, təkcə Gözlerde toggle'ın özü, gözler ha, təkcə tanımasın. toggle'ın özü qaldı. Deməli, indi bu günləri deyəcək biz, trimi demişəm sənə. Şimdi deyersen Çünkü yapmak trim, için kesmiş. ha, trim məncə deməliyəm. Çünkü trim elementleri belə deyək de, kəsir və yaxud da elementler əlavə edir səhifəyə də. Fazla kimi Yox. yoksa Məsəl üçün, sənin bir ədəd dəyişənin var, element yox, daha doğrusu dəyişənin var. Məsəl üçün, boşluqdur. Biz yazmışdıq, parolu boş təyin eləyə bilməz kimisindən. Yadva düşdü. Lensi bir yoxlamamışdan daha qabaq trim şey koymuştu. Qeydiyyat paneli. Ondan Ha, bak, qeydiyyat panelində, Aysa, qeydiyyat panelində səhv eləmirəmsə yazmışdı onu, bəli. Qeydiyyat panelində, ha, deməli, şey eləmişdi, belə deyək də, elementin uzunluğu var idi. O elementin uzunluğu əgər 4-dən kiçikdirsə, bizi icazə verirdi. Amma biz ha, şey. boşluq təyin edəndə icazə vermemeliydi. Yadva düşdü. Ha. Ekranı böldüm iki yere onda mı? Ctrl N, Ctrl S. CS faili yaradım. CS qovluğu yaradıram. CS. Deməli, bu günləri böyle adın index nöqtə CS. Toggle Ha, class'lar jQuery nokta trim geçmiş. necə? O trim de trim geçmiş. Bunu Trim. trim'i ha keçmiş jQuery nokta trim ben Ha. keçmiş onu. Öfrost dedim yadından çıxıb yoksa yok onu soruşurdum. Yani esas Takım yad yapma. işleme prensibi Ha. yadındadır da. Düzdü mü? Tamam. Sayfamızı açtık. Script, SRC, JavaScript'in içerisinde indeksi əlavə etdi. İmtihanlarınızı ne vaxt salıblar bilmirsən? Haber yok. Bir açıram. Bak. Deməli ki, birinci başlayaq. Toggle class'dan elə. Toggle class'dan başlayıp keçək slide up, slide down, sonra for age'i keçək, for age deyil aslında, age'dir, age'i keçək. Oldu. Başlayalım. Deməli div. Bir ədəd div yarattım. Div yaratdıqdan sonra mən burada class'larımı təyin edeceğim. Script, is, style. Səsim gəlir. Nokta A klası. Olsun red. Background color red. Background color olsun red. Bir de olsun belə deyək. Neçə? Durum Bir de green eləyim bunu en iyi. Blue da eləyə bilərik, bəli. Blue. Yəni background color blue. Bu əsas fərqi yoxdur. Prosto bir simvolik işarə eləyirik. Tegləri çıxır gedir də. Yəni bizə fərqi yoxdur. Nə olur olsun.
Deməli, səhifəmizi əlavə etdim. Bir də mən divlərə, divlərin özünə. Deməli, background color verməli istəyirəm. Background color-u belə bir şey olsun. Yəni, aqua olsun. Width verim. Width-i neçə olsun? 200 piksel. Height olsun. Height da olsun 200. Bu da olsun 200 piksel. Yəni, bizə fərq eləmir. Açıq görək nə görsən. Aha. Resize dedim sənə keçən səfər. Aha, demişəm də. Ölçüsü böyüyəndə, kiçiləndə. F12. JavaScript-lə işlədiyimə görə F12-ni verirəm və artıq bax, elementim əlavə olunub. Bu live serverdir. Live serverdən qaynaqlanan bir xətadır. Divin burada görsənir. Görürsən? İndi isə nə edəcəm? İndi mən bunu yerləşdirirəm sağa, sağdakı ekrana. Gəlirəm JavaScript-in daxilində. JavaScript-in daxilində ilk olaraq nə yazmalıyam? Dollar. Document. Bəli. Document.read hazır olduqda bu funksiyanı işə sal. Funksiya işə düşdükdən sonra nə iş görsün? Funksiya işə düşdükdən sonra başlasın əməliyyatlarımızı aparacaq. Deməli, mən bu divin aşağı hissəsinə bir ədəd buton əlavə edirəm. Buton. Bura yazıram red. Bu butona klik edəndə klası divə red klasını əlavə edəcək və yaxud da siləcək. Aydındır. Deməli, gəlirəm. Yazıram nə? Buton. Nöqtə. Necə yazmalıyam? Klik. Düzdür mü? Function. Bəli, klik, function, function açıb bağladıq, function açıb bağladıqdan sonra burada yazıram, div, nöqtə, birinci başlayaq nədən? Birinci başlayaq add class-dan, add class, bax, klasımızın adı nədir? Red. Red klasını elementimizə əlavə edirik. Bax, görürsən bunu. Klik etdiyimdə red klasını əlavə elədi hara? Divin içərisində. İndi mən burada, bax, burada deməli, bunu birinə add qoyuram, add yazıram. Birinə də yazıram remove, clear, clear eləyirəm. Bunlara ID-lər verirəm. Birinə klik eləyəndə əlavə eləyəcək, birinə klik eləyəndə siləcək. Aydındır. Add. Bunun ID-si add-dir. Bunun ID-si bərabərdir. Bəli. Bu məcbur deyil ya. Clear verək hamısına. Məcbur deyilik. Aha. Okey. İndi necə yazırdıq? Add. Add eləyəndə əlavə eləsin. Görək həqiqətən əlavə edirmi? Add elədi, əlavə edir. İndi clear eləndə isə, clear-ə add eləyəndə isə belə bir şey eləyirəm. Uzadıram elə. Yazıram bura. Clear. Aha, clear. Burada nə yazırıq ki? Remove. Remove class. Remove class. Bəli. Artıq səhifəmizi refresh eləyirəm. Add. Remove. Add. Remove. Bura qədər aydındır. İndi bunu, bu iki yazdığımız bu iki əməliyyatı bir düymə vasitəsilə necə idarə edə bilərik? Onu göstər. Yenə bir ədəd buton yerləşdirirəm. Butona adına verərik red elə. Deməli, buton ID necə? Slide modu. Yox, bu dəfə o şey olacaq toggle class. Deməli, ID-ni verdi. Adı nə olsun? Elə red olsun. Red klası yaratdım. Yəni, ID-si red olan bir ədəd elementi yaratdım. Daxilinə də red yazdım. İndi mən buna klik edəndə, bu red-ə klik eləyəndə red-i əlavə eləyəcək. İkinci dəfə klik eləyəndə isə artıq siləcək onu. Aydındır. Ctrl-D. Buraya yazıram red. Deməli, burada jenə yazmalıya?
Toggle class. Bəli. Toggle class. Refresh edeyim səhifəni. Bax, ədə klik elədim, clear-ə klik elədim, sildi. Bax, bir dəfə klik eləyirəm, aktiv eləyir, bir dəfə klik eləyirəm, deaktiv eləyir. Aydındır. Yəni, əgər mən hər hansı bir klası tək düymə üzərindən kontrol etmək istəyirəmsə, yəni bir dəfə klik etdimsə gizlədilsin, ikinci səfər klik etdimsə göstərilsin. Bu şəkildə kontrol etmək istəyirəmsə, bunu toggle klasından etməliyəm. Əgər yox, fərqli-fərqli düymələrlə klik, belə deyək, kontrol etmək istəyirəmsə, bunu nə ilə eləməliyəm? Ya remote add klasına, ya da remove klasına. Bura qədər nəsə çətinlik var? Yox. Lap yaxşı. İndi gəl, mən sənə bir də bind əməliyyatını deməmişəm, düzdür mü? Aha, mən deməm. Bind deməmişəm. İndi gəl, belə bir əməliyyat aparaq. Bizim burada add, add, bax, belə bir əməliyyatlarımız var, görürsən? İndi mən iki dənə, belə deyək, funksionallığı, yəni iki, tutaq ki, mən istəyirəm ki, redə klik olunduqda yox, redə həm on klik olunduqda, həm double klik olunduqda, yəni bir neçə əməliyyat redin üzərində həyata keçirildikdə, belə deyək, nə olsun, səhifəm, yəni, belə deyək, refresh olsun, yəni, funksiyalar, hər hansı bir funksiyonallıq həyata keçsin, tutaq ki, hər hansı bir funksiya işləsin istəyirəm. Yəni, bir neçə əməliyyat olduqda, aydındır. İndi gəl bunu necə eləyək? Deməli, mən gəlirəm səhifəmə, bu red var, klik yazmışdım, ha, bura. Bu kliki buradan, kliki buradan çıxardıram. Yazıram bura bin. Bin. Bint yazdıqdan sonra vergül qoyuram. Vergüldən qabağa bir ədəd dırnaq açıram. Və dırnağın daxilində mən eventlərimi yazıram. Birinci eventim nə idi? Double click. Mən indi, bilsən nə inədim? Həm klik edəndə, həm də double click edəndə, bax, bir dəfə klik edirəm, heç nə işləmir. Görürsən, bu xəta WebSocket-in live serverindir, bax, bunundur. Bunu bağlasam, o xəta gedəcək, aradan qalxacaq. Bax, bir dəfə redə klik elədim, heç nə olmadı. Bax, iki dəfə klik elədim, əmələ gəldi, gördün? Amma bayaqları bir dəfə klik eləyəndə heç nə olmurdu, düzdür mü? İndi mən istəyirəm, həm double klik olanda, həm də ki, klik olanda əməliyyat icra olunsun. Bura boşluq yazıram, klik yazıram. Bind bunu görəcək. Bəli, bind bir neçə, bir neçə eventi, bax, gördün? Bir neçə eventə eyni funksionallığı vermək üçündür. Aydındır. Bura qədər nəsə problem yoxdur ki? Aha, lap yaxşı. İndi gəl, sənə göstərəcək. Mouse over zaddır. Hər şey, hər şey. Bax, gəl, bura yazaq bura. Mouse over. Mouse over ilə əlinə yazmayacağım. Buradan mouse on, mouse over. On mouse over. Eventi da bir də burada yazmadım. Elementimi klik elədim. Bunu nəyə görə göstərəyim? Bax burada on, qarşısında olan on eventini silirəm. Bax, refresh elədim. Bax, üzərinə gəldim. Gördün? Bax, heç nə klik eləmirəm. Sadəcə üzərinə gəlirəm, əməliyyat icra olunur. Gördün? Bax, bir dəfə üzərinə gəldim, icra olundu, düşdüm yenidən gələndə, taqıldı yaxı. Bir dəfə icra olunur, bir dəfə nə olur? Silir. İndi biz burada başqa əməliyyatlar da yaza bilərik. Aydındır bura qədər. Aha. İndi bu bind əməliyyatının, bind əməliyyatının başqa funksionallığı da var. Bind əməliyyatında apardığımız işlər var, məsələn, double click, click. Bunu biz başqa cür necə yaza bilərik? Bind alıram komentə. Bax, bind aldım komentə. Başqa cür bunu bu şəkildə yaza bilərik. Yəni, bir neçə eventi birləşdirərik, bir əməliyyat, belə deyək də, bindda bir neçə eventə bir funksiya verdim. Düzdür mü? İndi mən istəyirəm ki, double click olunanda mənə alert versin, click olunanda nə olsun? Silsin. Aydındır. Qırmızı eləsin, toggle eləsin. Yəni, fərqli-fərqli eventlər, belə deyək, fərqli-fərqli eventlərə fərqli-fərqli funksionallıqlar ötürmək istəyirəm.
Tabi krik olanda əlavə edəsin. Bəli. Krik olanda Məsələn, sesin. silsin, bəli. Read nöqtə click function. Bax, click edəndə, read-ə click olunduqda, bax, bu funksiya icra olunsun. Görürsən? Bu funksiya icra olunub neynəsin? Bax, add. Add eləsin. Görürsən? Bax, read-ə click toggle silmişəm, ha. Çaşdırmasın səni. Refresh elədim. Red-ə klik elədim, əlavə olundu. İndi mən istəyirəm double klik eləyəndə isə silsin. Bunu necə yaza bilərəm? Deyə bilərsən Turan. Elə klikin double klik eləyir. Yəni bunu bir dəfə kopyalayaram deyirsən. Bura yazaram double klik belə. Aşağıda adam remote class olur. Aha. Belə. Remote class bu formada. Əslində məntiqi olaraq düzdür. Gəl bir dənə baxaq. Refresh elədi. Klik elədim. Double klik elədim, sildi. Klik elədim, double klik elədim, sildi. Məntiq olaraq düzdür. Amma bura bax. Bununla bu oxşardır, görürsən? Hə. İndi mən burada birdən 10 dənə event aparmaq istəsən, indi mouse over eləmək istəsən, bəs nə olacaq? Tutaq ki, bax, mouse over eləmək istəyəndə mənə konsola nəsə yazsın. Məsəl üçün bura yaza mouse over. Mouse over olanda da konsola mənə tutaq ki yazsın console.log məsəl üçün over event. Onda belə çıxır ki, mən indi bura, bax, mouse over olanda konsola over eventini yazmasını istədim, bax. Görürsən? İndi belə çıxır, mən indi bura 10 dənə element yazmaq istəsəm, hər dəfə bunu təkrar yazmalıyam. Bax, gör, nə qədər təkrarçılığa yol verdim. Görürsən? Əgər mən, eşidirsən səsini? Bəli. Əgər mən bir dom obyektinə, bax, bu dom obyektidir də, düzdür mü? Bir neçə event ötürmək istəyirəmsə, onu bind ilə verirəm. Yəni, bir neçə eventə eyni funksiyanı ötürmək istəyirəmsə, onu bind ilə verirəm. Yox, əgər mən bir eventə, bir dom elementinə, bir neçə event vasitəsilə fərqli-fərqli funksiyalar ötürmək istəyirəmsə, onu zəncirvari birləşdirmə əməliyyatından edirəm. Bax, bir dəfə yazdım. Görürsən? Bax, digəri bitən kimi onun arxasınca o birisini başlatmaq. Görürsən bunu? Aydındır. Nəsə problem yoxdur bura qədər. Bu nə deməkdir? Təxmini eyni şeydir. Necə? Təxmini eyni şeydir. Aha, bəli, təxmini eyni şeydir. Prosta hər dəfə bu red... İndi mən birdən 10 dənə event yazmışam. İndi bir dənə redin ID-sini dəyişib red A yazsaydım. Bayaqçılarda bütün redləri dəyişməliydim, düzdür mü? Amma indi birində dəyişsəm, hamısında dəyişəcək. Aydındır. Burada bind işləməz. Burada bind işlətməyə ehtiyac yoxdur, yaxud çünki bax, fərqli-fərqli funksiyonallıqlar aparırıq biz burada. Görürsən, hər eventin ayrı funksiyası var. Amma hər eventin bir neçə funksiyası olmasını istəyirəmsə mən, daha doğrusu bir neçə eventin bir funksiyası olmasını istəyirəmsə, görürsən, bu şəkildə bind-lə verirəm. Yəni, klik olunanda da, double klik olunanda da, mouse over olanda da, mouse out olanda da bu funksiyanın icra olunmasını istəyirəmsə, bunu bind-lə verirəm. Yox, əgər mən klik olunanda bir, double klik olunanda remove olunmasını, mouse over olanda konsola nəsə yazmasını istəyirəm. Məsələn, klik olunanda artırmaq istəyirsən da, onda bind-lə. Bəli, bəli. Deməli belə, bura qədər məncə hər şey aydındır. Bu axırıncı yazdığımız funksionallıqlar var, bax bu. Bunun eyni alternativi var. Belə deyək də, Angular jQuery 1.9-dan sonra silindi. Amma jQuery 1.9-dan qabaq işləyirdi. Aydındır. Bu necə yazılır? Bunu sadəcə göstərəcəm nümunə. Bu videoda bunun nümunəsi var deyə çox bunun dərinliyinə getməyəcəm. Burada yəni... Ekranı biraz yaşatsa olar. Olar. Azmaz.
Demek buranın kiçildi, kodları böyle düz değil mi? Görürsen indi. Hayır. Bak bunu video dersliği de var. Da bir de burada ben jQuery 1.9'u yükleme istemiyorum. Vaxt itirmemek için. Ama istesen yükleyebilirim. Yani karanlık kalsa yükleyebilirim. Bak ben bir klik, bir neçə əməliyyata belə deyim. Yuxarıda neynədim? Kliki birləşdirdim, double kliki birləşdirdim, mouse over'i birləşdirdim, düzdür mü? İndi mən isə bunu eyni əməliyyatı başqa cür necə eləyə bilərəm? Bunları hələ ki işim yoxdur bunlarla. Bax, başqa cür belə eləyə bilərəm. Leave açdım. Bir ədəd JSON fayl yaratdım. Yadıma düşdü bu? Satmamışlar. Aha. İndi başa düşdün nədir bu? Şimdi Aha. Bak indi bak bu klikler var ha. Bak burada klikler yazmış. Mesela bak klik olunanda bu ameliyat. Böyle bir şey yazmış ha. Bak burada bak. Ctrl X. Bak getirem yerleştiririm buraya. Deyirəm klik olunanda bak klik olunanda bu funksiya icra olunsun. Aydındır. Sonra vergül koyuram. Vergül koyuram. Double click olunanda da tutaq ki bu funksiya, ikinci funksiyanın icra olunmasını istəyirəm. Double click hansıdır da burada? Bunlar farklı. Fərq heç bir fərqi yoxdur. Prosto bu artıq jQuery 1.9'dan sonra işləmir. Prosto köhnə proyektlərdə ola bilsin ki sən rastlaşa bilərsən bununla. Aydındır. Məsəl üçün nəsə yükləyərsəm tutaq ki da şeydən bu internetten zaten da. Orada şey görersen ki şey olup kimse işledi, sen onu başa düşme. Mesela başa düşme için bu varyanttan istifade edebilirsin. Yani böyle bir variant var. Yani haberin olsun ki böyle bir variant mevcuttu. Evet. Aydın da. Double click. JSON formatta da birini. Kaldıraq yukarı. Okay. İndi görə elə. Bax, deyir ki, sənin deyir yazdığın element 35-ci sətirdə yazdığın lif burada yoxdur, mövcud deyil. Amma indi mən bura əgər gəlib jQuery 1. 9 yazsam CDN adresini elə kopyalayacağım ben bunu. Buradan tapabilirim bence. Aha, bu de. Görsen buranı. Bunu getirip buradan eğer düz CDN adresini istifade edilirəmsə heç problem olmayacak. Bak burada yazdığım jQuery var idi. Bunu komenti alıram. Bu jQuery'ni əlavə edirəm. Yəqin ki bu yadıva düşdü də biz yükləmə yoluyla deyil, təkcə yükləmə yoluyla deyil, bu formada da yükləyə bilirik jQuery'ni. Düzdür mü? Not defined. Bir dəqiqə. Bu jQuery mövcud deyil ki. CS. Görək burada nə var? Hansı jQuery modu var? Bu köhnə versiyasını yəqin bilmirəm. Bəli. Köhnə versiyadır bəli. Bir nöqtə sıfır yazaq bura. 1.9'dan sonra yayıştırıldı. Aha, live. Görə 1.8'i tapa bilirəm. 1.8.
Yaxşı ya bunu 1.7 eləyək. 1.7. Burada yazaq 1.7. De. Bak. Görürsən. Bak 1.7 de artık. 1.7'den sonra. Mesela 1.3'de tapa bilmezsen ha sen bunu. 1.7'de gelip bunu yazın bura. Bak bu live var ha. Buraya buraya yazırım. Bak bura. Live 1.7'de gelip duram. 1.7.x. Yani 1.7'den sonra gelip 1.9.0'dan artık yığıştırılıp. Aydın da. Başa düştün bunu? Mesela sen live işleteceksen eğer bunu necə eləməlisən? Bu ya 1.7 ile 1.9 arasında bir jQuery yükləməyə məcbursan. Aydın da. Nəsə qaranlıq yoxdur burada. Nəsə belə çətin məqam falan. Bunu da bildin de niye yüklədin? Köhnə versiya, təzə versiyalarda işləmədiyi üçün. Okay. Buraya dair elementlərimizi after ve before öyrətmişəm, demişəm. Yok. After. After ile danışam onda. Bak. İndi mən istəyirəm ki, burada konsol log var idi. Bak, üzerine gələndə konsol log olmasını istəyirdim. Artık 1.7'ni yığışdırıram mən. jQuery 1.7'ni komenti alıram Turan. Bunu hər ehtimala karşı sənə vermişdim ki, yani şeydi, belə deyək də, lazım olanda komentdən çıxıb işlədəsən, bir de ki, qarşılaşanda çaşmayasan diye. 1.9 ile devam edirəm. Yani 3, daha doğrusu 3 ile, 3.5 ile devam edirəm. Bunu komenti alırım, aşağıdakini komenti alırım. İndi mən istəyirəm ki, bak, üzerine gələndə over event yazılır. Görürsən, mən istəyirəm ki, üzerine gələndə over eventi bilirsən hara yazsın. Yazsın tagin, yani bu elementin soluna. Yani divin sonuna yazsın. Bunu necə edə bilərəm? Div nöqtə after. Bunu böyle refresh elədim. Üzərinə gəldim. Bax. Divin sonuna bax. Bax hər dəfə üzərinə gələndə görürsən. Görə bilsən bunu Turan? Gördüm Başa düşdü? ama Bak, bu metod neyinədir? sonra demek Aha. Bu metod divin sonuna elementi yazdı. Bir de bunu o evvele da ne yazmalı. yazdı? Bəli. Bəli. Ne yapsın? Məsəl üçün, Ne? ola bilsin ki, sən tutaq ki da indi sayt işləyirsən, mesaj yazsan, düzdür, mesajlaşma sistemi qurulsan. Hər dəfə mesaj yazdıqdan sonra mesaj halaya hara əlavə olunmalıdır. Məsəl üçün, sona əlavə olunmalıdır da, düzdür mü? Ən sonuncu mesajın sonuna əlavə olunmalıdır, düzdür mü? Bir də ki, indi məsəl üçün, ola bilər ki, sən mesaj yazmırsan başka necə bir şey deyək. Tutaq ki, bir elementin var, tagin var. O tag de yuxarıya əlavə olunmalıdır. İşte o kimi, məsələn, mətnləri və yaxud da elementləri əlavə etmək üçün, indi o proyektdən proyektə dəyişir də, məsələn, sona əlavə etmək üçün after, əvvəl əlavə etmək üçün before-dan istifadə eləyə bilərsin. Aydındır? Hı-hı. Tamam. Bunu yerleştirdiği elementlerimizi. Demeli kaldı bizde slide up, slide down, slide toggle. Düzdü mü? Hı. Gene yine. Slide up'tan danışaq biraz. Slide up nedir? Tamam. Slide up. Hı? Yok. Bak.
Slide forma. Biz slide toggle'dan danışmıştık senden. Sizden yok ama ben videoda baktım sana. Aha, onda başlayalım. Bunu cəbel eləyə, bir numun üzerinden gedək. Bu yazdıqlarımı alıram komenta, hər, daha düz komenta almıram, yeni bir belə deyək də şey yaradıram, element. Yeni bir HTML yaradıram. Ctrl S. Bunun adını koyuram index 2. İndex 2. Aydındır. İndi bunun içərisi siləcəm. Ctrl N, Ctrl S. Burada yazıram. İndex 2. Style'lar qalsın. Deməli bunları yerləşdirdik. Artıq elementleri silirəm. İndex 2-ni bura əlavə edirəm. İndex 2-ni əlavə etdim. Sonra bizdə nə qaldı? Divimiz var, düzdür mü? İndi gəl bir ədəd menyu düzəldək. Tutaq ki, o menyumuz necə olsun? Bizim bir ədəd navigatorumuz olsun. Nav. Nav açıram. Navigatorum necə olur? Deməli, navigatorumun içərisində H3 daxilində olsun nə? Listlər. Daha da H3 olmasın, bu olsun list daxilində. UL. UL. Unordered listi də bu, yəqin ki bilirsin. Yadından çıxmayıb bu. Bura olsun home. Bura olsun contact. Bura olsun nə? Info. Bura olsun. Bura olsun. Məsəl üçün nə ola bilər başqa? App yazaq bilir. Məncə bəs eləyər. Deməli, bunları bağlayaq, bunları bağlayaq, bunu da bağlayaq. Yoxlayaq, görək elə nə veririz. Listimizi səhifəmizə əlavə elədik. Hər şey bura qədər problem yoxdur. İndi bəs burdan sonra görək. Home, contact, info və digər elementlər görsəndir. Aydındır. Çüş təqibdən nəsələn? Necə? Çüş təqibdən. Tamam. 2-3 dəqiqə fasilə ver. Səsin nəsə zəif gəlir mənə. Biraz bəşdən danış. Mikrofona ya da yaxın danış. Fasilə verək biraz. Oldu. Rekordu boşa. Neynədir? Qobidən başdan deyim, ola bilsin yadından çıxar baxanda. Bax, navigator əlavə elədim. Navigatora stil verdim. Stilləri yerləşdirdikdən sonra bildiyimiz tipik CSS-dir. Səhifəm bu formada alındı. Düzdürmü? Səhifəm alındıqdan sonra başlanğıc açıldıqda UL-i gizlətdik. Düzdürmü? UL-i gizlətdik. Menüyə klik eləyəndə isə UL-in aktiv olunmasını istədim. Düzdürmü? İndi mən istəyirəm ki, UL-ə klik eləyəndikdə menü aktiv olduğu kimi nəyə klik olunduqda silinsin. Deməli, bu elementə, yəni XX-a, bəli, XX-a klik olunduqda isə, bax, XX-a klik olunduqda isə silinsin. Görək elə, deməli, aktiv silin. Orada yazmadır axılma üstünə. Hit, bəli. Aktiv olanda bu formada, deaktiv olanda bu formada işləyir. Düzdür mü? İndi bir də belə bir şey eləməliyəm. Başlanğıc olanda, başlanğıcda nə olmalıdır? Mən istəyirəm ki, başlanğıcda bu elementdə, yəni verilən bu DOM elementi də gizlədilsin. Bu hansı DOM elementidir? Yəni XX-in də başlanğıcda gizlədilməsini istəyirəm. Bunu necə eləyəcəm? Necə? Tamamdır. Buraya yazıram XX, bunu da gizlədirəm. Başlanğıcda XX-i gizlətdim. Bax, klik eləyəndə, bax, show olmamışdan qabaq ZIS-i gizlətməliyəm. ZIS gizlədilməlidir, yəni nəyə klik olunmuşamsa o hid olunmalıdır, o gizlədilməlidir.
Və bunda x-i də göstərməlidir. Bəli, x-i də göstərməlidir. X-i göstərmək üçün necə eləyərəm? Zis nöqtə next. Next var idi. Yadındadır. Next. Zis nöqtə next nöqtə show. Bax. İndi deyəcəm nə deməkdir. Bax. Görürsən? Bax bura bax. Gör nə dedim. Dediyim nəyə klik eləmişəmsə. Necə? Bunun başı salınmadan dedim. Bunu deyim nədir? Bax. Dedim ki, nəyə klik eləmişəmsə başlanğıcda onu gizlət. O elementdən sonra, yəni klik elədiyim elementdən sonra gələni isə göstər. Bax, nəyə klik elədim? Menüya. Menüyün gizlətdim. Menüdən sonra nə gəlir? Menüdən sonra x, x gəlir. Düzdürmü? XX-i də göstərir. Aydındır? Bilmiyorum. Aydın. Biz ora zisin yerine şey yazabilirdi. XX masasın show'da yani next'in yerine. Yazabiliriz. Next'in yerine yazabiliriz. XX nokta show'da yazabiliriz. Yani o problem değil. Aydın da Frost'u. Bu variant varken ne ihtiyaç var ki? Yani diğerlerine yani ora ID vereyim, ne vereyim, ne vereyim. Aydın da. O ID'si var onun için. Zaten ID'si varsa ID ilə də biz bilirik ki, məsələn, ID'si verilən elementdən sonrakı element, məsəl üçün, bizdə bir ID verilib, tutaq ki, hansı elementdir? Menu. Menunun ID'sinə zaten çata bilirdik. Rus eyni zamanda Next'i də öyrəndik burada. Aydındır? Bəli. Lap yaxşı. İndi keçək. Burada hətta indi biz gələcəkdə indekslər vasitəsilə necə çata bilərik, onu da öyrənəcəyik ki, məsəl üçün, indeksi verilən elementə çatmaq kimisindən, məsəl üçün, deyəcəm ki, bunun indeksi budursa, indeksi 3 olan elementə çat, indeksi 2 olan elementə çat, bunları öyrənəcəyik gələn dərsdə. Başlayaq. Deməli, indi bunu, deməli, zisi burada da yenə də zisi gizlətdi. O birisindən necə? Şovu verin. Bu şovu seninlə yaza bilməyəcəm. Belə deyək, next-lə yaza bilməyəcəm. Çünki belə deyək də bir element qabağa çatma üsulu. Bir dəqiqə, mən bu videonu saxlayayım. Bir dəqiqə bax. Deməli, slide down neynədir? Elementi yuxarıdan aşağıya doğru gətirdi. Slide up isə elementi aşağıdan yuxarıya doğru qaldırdı. Yəni, bu şəkildə. Aydındır? İndi mən istəyirəm ki, bir ədəd, bura üçüncü bir div əlavə edim. Üçüncü bir, belə deyək, elementimi əlavə edim. Və bu elementin daxilinə də nə yazacam? Görürsən bu. XX-i indi dəyişəcəm bura. Və yazıram menu. Menü yazdım bura. Görək bir ədəd menü. Bu ikonu götürürüm. D yazıram elə adına. Gəldi, düşdü. Deməli, imicin daxilində D-ni yüklədik bura. Görürsən bunu, Turan? İndi mən istəyirəm ki, buna klik eləyəndə elə aktiv olunsun və bağlansın. Yəni, da buradakı kimi olmasın. Bir x-a klik elə, yəni bir dənə düymə üzərindən idarə etmək istəyirəm bunu. Onu necə eləyəcəm? Slide up, slide down var. Və buraya yazıram slide, toggle. Şəhə, bu qədər sadə. İndi artıq mən buna bir dəfə klik eləyəndə... Bir dəqiqə. Saniyə verməliyəm. Necə? Saniyəsini. Bəli, saniyə, yox, slide toggle-da zaman verəcək, bəli. Zaman əslində slide up-a da, digərlərinə də verilir. Prost, indi bir dəqiqə, mən bunu rekord eləyirəm, görürüm. Rekord eləyir. Yox, şey mən verməliyəm, bax, bura, D yazıram, bura, D. ID-si D olan. ID-si D olana da klik olunduqda,
Slide toggle. Zaman hər ikisinə verilir. Bax. Təkcə buna klik edirəm. Aktiv olundu. İkinci səfər klik elədim. Deaktiv. Klik elədim. Aktiv. Klik elədim. Deaktiv. Aydındır. Aha. Bunun zaman nədir? Bu, sən deyirsən de saniyə. Zaman da verə bilərik. Zaman necə veririk? Məsəl üçün, mən istəyirəm ki, məsəl üçün, 2 saniyə ərzində yazın. 5 saniyə qoyuram bura. 5 saniyə. 5 min. Aktiv eləmək üçün, bax, yavaş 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 yavaş. Görürsən? Məsəl üçün, istəyirəm ki, gizlədilməsi, haradadır bu gizlədilməsi? Amin. Silmişəm, bilmədim. Ctrl C. Bura yerləşdirim. Bura 5 saniyə yazmışdıq. 5 saniyə, 5000. Mən 5 saniyə ərzində görsənməsini, 3 saniyə ərzində də gizlədilməsini istəyirəm. Tamam. Görək nə göstərir? Göstərdiyi 5 saniyə ərzində görsən nə yavaş gəlir? Saniyəni artırsam daha yavaş gələcək. Gizlətdi. Aydan da. Slide toggle da bunun kimidir. Məsəl üçün, istəyirəm ki 10 saniyə ərzində göstərsin, 10 saniyə ərzində də gizlətsin. Klik elədim. Yəni, zaman verməsən 1 saniyə qəbul eləyir bu. Amma yox, zaman versəm isə verdiyim zaman qədər elementi qəbul eləyir. Aydın da. Başa Və slaydım bu formada da menyular düzəldə bilərik rahatlıqla. Bura qədər nəsə problem yoxdur ki. Onda o ilk sahamı siz komment alaq. Allah komentə? Tamam, Allah komentə. Buradan da alıram komentə. Hər ikisi. Bəli, eyni şeydir. Əslində, menyular bir düymə üzərindən idarə olunur. Prosto, bəzən ola bilər ki, yəni, fərqli-fərqli düymələr üzərindən idarə etməyə çalışaq. Yerləşdirdiyi elementlərimizi görə bizdə başqa nə qaldı? Resize demişdi, amma not deməmişdim səhv eləmirəmsə. Yoxsa notu demişdim? Aha, onda notu deyək. Not necə yazılır? Elə bu menyu var ya, bu menyunu yazdı abi. Bu menyunu belə eləyə. Menyunu hansı şəkildə? Notu da bir numunə üzərindən getmək istəyirəm. İstəyirəm ki, elə nəyə klik eləmişəm. Sonra fade to da var deyəsən. Fade to-nu məncə demişdim. Obyektin opacity dəyərini artırıb azaltmaq. Yoxsa deməmişəm onu? Yox. Okey, onda başda H fade to not. Bunlar üzərindən izah eləməyə oldu. H qalıb. H qalıb, fade to bir də ki not. Bunları deyəcəm indi. Deyirəm ki, liyə klik edəndə UL-in içərisində UL-in içərisində klik olunan elementdən başqa not this klik olunan elementdən başqa bütün elementlərə tətbiq eləsin add class fn fn-i tətbiq eləsin görək bizə necə bir nəticə verəcək aktiv elədik bunu biraz da zamanını artıraq ya bura 2 saniyə qoyaq Görək elə. Aktiv açıldı. Klik elədim. Klik etdiyim elementdən başqa. Deməli, UL-in içərisində klik elədiyim element nə ola bilər? Deməli, belə li-lər içərisində. Bunun dəyərini biraz da azaltmaq lazımdır. Bunu 200-dən falanmışım. Aha, bax, nə dedim? Dedim ki, gör, bura fikir verirsən. Dedim ki, klik elədiyim elementlər içərisində, yəni li-lər içərisində
hansına klik eləmişəmsə, ondan başqa bütün elementlərə add class elə. Aydındır? Yəni F-ni artırdan. Necə? F-ni artırmaq. Bəli. Yəni onun sayzını artır. Yəni F-ni ora əlavə elə. F-ni o klassa əlavə elə. Bax, gəldim, infoya klik elədim. Hər birinin ölçüsü böyüdü, bir dənə bunun ölçüsü kiçildi. Aydındır? Görürsən? Hər birinin ölçüsü böyüyür. Daha doğrusu F-nin özündən də silmək lazımdır. Onu yazmamışam heç mən. Deməli yazaq bura. Bunu da gəl H-nə yazaq. Yazaq ki deməli bütün elementlərdən silsin. Bütün elementlərdən silsin. This.h function bütün elementlərdən şey sil function. Buraya yazaq i. I yazaq bura və burada yazaq ki this.h nə yazaq bura? Gəl eləyək, this.h yazmayaq. Birbaşa h-in içərisində elə yazaq bura remove class. Forma da yazaq. Remove class if-in. Moddakı i nə? I indeks nömrəsi. Bax, gör nə inir. H-i də burada elə ikisini bir yerdə izah eləyim, geçsin. Bax, bu H-i yazmamışdan qabaq, bana nə inir turu? Birinci H-i yazmıyor. H-i yazmamışdan qabaq, belə bir element var. Bax, bir dəfə klik eləyəndə qəşə işləyir. Yəni, lini bunun rəngində dəyişək. Rəngində dəyişib. Color. Bulu vermem. Bulu əslində hovered olduğuna görə bulu vermək istəmirəm. Onun üçün qara veririm. Mən qara veririm. Bax. Fikir ver bura. Bax. Klik elədim. Klik elədiyim elementdən başqa bütün elementlərə F-ni işlətdi. Yəni not nə dedim? Dedim li-lər içərisində hansına klik eləmişəmsə ondan başqa bütün elementlərə F-ni əlavə elə. Buraya qədər problem yoxdur ki. İkinci səfər klik eləyəndə artıq bu kontakta da klik eləyir. Mən, çünki bunun bir dəfə zaten F-ni var, düzdürmü? Mən deyirəm ki, burada H vasitəsilə bunu deyirəm. Deyirəm ki, klik elədiyim elementlər arasında birinci tətbiq etməmişdən qabaq bütün F-nləri sil. Bax, deyirəm. Klik elədiyim elementlərin hər birinə, bu i simvolikdə həmişə bura əlavə olunur. Yəni, indeks dəyərlərini, bu massiv kimi dövr qurr apararaq elementləri. Deyirəm ki, bütün li-lərlə, yəni nəyə klik etmişəmsə, li-lərə klik etdiyim bütün li-lərdən nəyi sil? Bütün fn funksiyasını sil, remove elə. Remove etdikdən sonra nəyə klik eləmişəmsə, ondan başqa bütün elementlərə əlavə elə fn-i. Bu məntiqi başa düşə bilirsən burada. Birinci silirəm, sonra əlavə eləyirəm. Ki, dəyər, belə deyək, öz köhnə funksionallığını itirməsin. Bax, hansına klik edərsəm, sırf o xüsusiyyətləri alsın deyə. Bunu görmək üçün, bax, F12-ni vuraq, görək buradan baxaq. Elementlərə keçək. Navigatordan sonra UL. UL-lərə bir dənə fikir ver, Turan. Bax, bu FN-lərə fikir ver bir dənə, FN-lərə. Görürsən FN-lərə. Bax. Hər birindən silindi. Bax, birinci gəl bunu komment alın. Gəl birinci bunları komment alın. Birinci bunları alıram komentə. Görək nə inir? Bu necə işləyir? Mənə o maraqlıdır. Sən li-lərə bax. Bax, li-yə bax. Homa klik, kontakta klik eləyirəm. Kontakt, bax, bu hissiyə baxarsan indi. Kontakta klik elədim. Bax, kontakt qaldı. Kontaktdan başqa bütün li-lərə nəyi tətbiq elədi?
Bildim abi. Efendim. İndi kontakta bir de başka bir yere klik eləsəm. O efen qalırdı ya, kontakta da onu yazır. İndicə belə bir şey eləyə. Deyirəm ki, bura qədər hər şey yaxşıdır da, düzdür mü? İndi burada gör nə deyirəm. Burada deyirəm ki, tutaq ki, bunların hər birinin efeni var da. Birinci efeni əlavə edək. Bura add yazaq, remove yazaq daha doğrusu. Burada yazaq. Add class, bunu aktiv eləyək. Bunu qaytaraq yuxarı. Bax. Səhifəm açılan kimi hər birinə efeni tətbiq elədim. Bax, səhifəm açıldı, bax. Hər birinin efeni var. Görürsən? Görürsən bura? İndi mən infoya klik etdiyimdə hamısının efeni siləcək. Üzr istəyirəm. Daha doğrusu, hansına klik etmişəmsə onun efenini silir. Yəni, for age, klik, age qurdu, remove, aha, klik etdiyim elementdən add yazmışam bura mən. Hansına klik etmişəmsə onu, daha doğrusu onun elementini silir, disayını, daha doğrusu klasını klik etdiyim elementdə element oxşar, bütün elementlərin klasını silir, yəni klas elementində olan f-nin dəyərlərini silmiş olur. Aydındır? Başa düşdüm. Qaytaraq yerinə bunu. Qaytaraq yerinə. Haradaydı bu? Bu formadaydı da. Gətirib indi açılan kimi hər bir, hansına klik eləsəm artıq onun elementlərini, yəni o element, onun atributunu siləcək və digərini də ona əlavə eləyəcək. Yəni, digərlərini əlavə eləyəcək, klik elədiyimdən isə siləcək. Aydındır? Görək, burada başqa nə qaldı bizdə? Opacity, fading qaldı. Gəl, indi bir də fade-ini öyrənək. Fade 2 qaldı. Fade 2, daha doğrusu. Fade-in yox, fade 2 qaldı. Fade 2 nədir? Opacity dəyərindən oynamaqdır. Yəni, elementin opacity dəyəri. Məsəl üçün, mən istəyirəm ki, klik elədiyim element yavaş-yavaş ağarsın. Yəni, belə deyək də, klik elədiyim elementin opacity dəyəri azalsın. Ya da klik elədiyim elementin opacity dəyəri azalmasın. Klik elədiyimdən başqa bütün elementlərin opacity dəyəri azalsın. Bu necə yazılırdı? Fade 2. Fade 2. Deməli, zaman. Hansı zaman fasiləsində? Mən istəyirəm ki, 3 saniyə, məsələn, ərzində olsun 0.5. 0.5-də bilirsən də nədir? Opacity 1 ilə neçə arasında dəyər alır? 0 ilə 1 arasında dəyər alır. Aydındır? Ona görə 0.5 deyirəm bunu. Bax. Bu duman, bulanıqlılığın görə bilirsən onu. Onda belə iki şey eləsək. Stylinə bax. Bax bura. Yan tərəfdə açım, görəcəksən. Bax, indi klik eləyəcəm buna. Görürsən, opacity dəyərlərin digərlərinin, bir dənə o qalır, digərlərinin opacity dəyərlərini nə eləyir? 0.5 eləyir. Klik elədim, digərlərinin opacity dəyərini 0.5 şəklində yətirir. Yəni, bu tətbiq olunduğu elementin opacity-sini 3 saniyə ərzində azaldır. Bura 0 yazsam, görürsən, məz eləyəcək onu və bir şey. Bax. 3 saniyə ərzində yox açıqdı hamısı. Görürsən? Klik elədiyimizi əksinə yekəli o bilə bağlıdır. Eləyə bilərik, bəli. Niyə də yox? Yəni, hansına klik eləmişəmsə, onu böyütmək istəyirəmsə,
Abi belə bir şey eləyə bilərəm. Bax. Abi dən bura yazıram. Add class. Görə yələ. Tamam. Opacity Infrost'u götürüyorum oradan. Bunu da belə eləyəm. Belə bir. Ondan başka bütün elementler opacity değerini eləsin 1. Bu da 1 saniye. Elə bu da 2-2 eləyək bunu. 2-2. Yəni opacity-ni gizlədib göstərmək kimi də. Yəni bəzilərindən siləcək. Bəzi. Klik elədim. Bax. Opacity-lər silindi. Görürsən. Yuxarıdakına klik elədim. Digərini. Bu bir növ bilsən nə eləyir? Yəni verilən elementləri, opacity-ləri komentə alın. Bunu qaytara qalır. Necə? Qaytara qalır. Qarışdırır. Yox, bax indi düzəldi. Opacity-lər prosto bir-birinə qarışırdı deyə onu şey elədim də belə deyə. Götürdüm oradan, komment aldım. İndi görsənirsən də, bax, klik elədim, bir dənə o böyüdü, digərləri yavaş və digərləri isə kiçildi. Yəni yerini, bir dənə add klasına remove klasın yerini dəyişməklə, yəni elementlərimizi tətbiq eləyə bilərik bu xüsusiyyətləri. Aydın da. Opacity açmıyor. Yox, aktiv eləyim bunu. Opacity-ni də aktiv eləyə bilərim. Evet. Okay. İndi başka görək nə qaldı? Başka da ki bu opacity-ni 0.3-dən falan bir şey verim tam itməsin heç olmasın. Aha, 0.3 şəklində. Verdi. Başka bizdə keçən dərslərdə nəsə qarmaşıqlıq qalıb. Əslində təzə dərsə keçmək istəmirəm çünki yarım saatımız cəmi qalıb. Təzə dərsə keçsək yarım qalacaq. Necə? Qarışacaq eləyəcək. Onun üçün istəmirəm təzə dərsə keçim. Prosto nə isə eləyək. Əsas o nəsə düzəltmək istəyirəm. Belə düzəltmək istədiyin nəsə var ya keçən dərslərdə nəsə qaranlıq qalan mövzular varsa soruş deyə. Yox, yox, yoxdur. Onu da cəbəl eləyə. Bir dəfə şey demişdim, qol sağda düzəltməyim. Necə? Qol sağda. Qol sağda. Qol sağında proqram yazmaq. Belə bir şey. O grid, grid sistemlərində demişdim onu. Əvvəlki 2 dərs əvvəl yazmışdım. 2 dərs əvvəl, 2 dərs əvvəl. Uzunluq satılanı dediniz şeydi. Uzunluğu verə bilər amma en heyti. Yox, heyti dedi seçə bilər amma uzunluq dəyişirdi, yəni qovsa. Bildim, bildim. Şeydə, bu resize-da, resize keçəndə demişdim onu, yoxsa nə dedim? Resize ekran bağdalaşdırıldı. Bildim, ha. Bildim. Bilsən nə demək? Bəzi indi yeni qol saatları var. Android qol saatları. Mən onu demək istəmişim. Android qol saatlarında proqram yazmaq olur onlar. Android proqramlar yazmaq olur. Bildiyimiz mobil telefon kimidir. Biz də bilirik axı. Və yaxud da o saytlar özləri internetə çıxışı ola bilir. Məsəl üçün, hər hansı bir proqramdır. O proqram var. Browserlər olur və yaxud da nəyisi olur. İnternetə çıxışı ola bilir. Məsələn, mən o sayt vasitəsilə təsəvvür edə bol saatın ekranı necə bir şey olur? Kiçik bir ekran olur da, düzdürmü? İndi maksimum ola bilər bu 3 santının 3 santı ola bilər də, yəni maksimum qol saatı. Ondan böyüyü şey telefondur.
Məsələn, o elə sistemlər yazanda, yəni qol sahədəkinin üçün və yaxud da hər hansı bir, məsəl üçün, şey üçün, proqram üçün, yəni hər hansı bir kiçik cihaz üçün, mən qol sahədini o mənada, kiçik cihaz üçün, yəni proqram yazanda qrid sistemlərindən istifadə eləmək daha məqsəd uyğundur. Yəni, daha məsləhətlidir ki, qrid sistemlərindən istifadə eləyəsən. O yaxşıdır. Yəni, bəli, ekranı özü ölçsün hər şeyi. Ekranın sağı, solu nə qədərdir? Məsələn, 3 metr, ekran 3 santıdırsa, o ekranı ölçəcək, 5 santı, 5 metrdirsə, tutaq ki, ekranın ölçüsünü ölçəcək və ona görə bölmə əməliyyatı aparacaq. Bəli, bölmə əməliyyatı apara bilərik. Aydındır? Necə? Yox, əslində mən istəyirəm bir şey yazım. Prosto bir internetdə bir dən axtarım, görüm maraqlı nə yaza bilərik. Videonu saxlayıram. Pauza. HTML-nə, yəni HTML CSS istifadə eləməklə bura bir dənə şey yığarsan. Necə deyil? Bu sağ tərəf biz menyunu düzəltmişik, düzdürmü? İndi mən bu klik eləyəndə bu tərəfdə sağda bir dənə element çıxmasını istəyirəm. Məsəl üçün, burada hər hansı bir yazı ola bilər və yaxud da başqa-başqa nəsə şeylər ola bilər də. Sən bura div əlavə eləyərsən. Mən kontakta klik eləyəndə kontakt görsənər, digərinə klik, yəni nəyə klik eləsəm, onu göstərsin bu sağ tərəfdə. Eləyə bilərsən bu nevdə? Çalışadım. Başa düşdün necə bir şey? Hə, bildim. Oldu. Onu da yekunlaşdıraq. Oldu, sağ ol.